السلام عليكم ورحمة الله وبركاته. ترمس المغلق رسول هذا سيدارة بركة سوى سيدارة بوسيق هو أرخ دمي أرحمد لي لشان دا أرفضا أرفضا غي مكة شهرنا 24 كيلومتر أرالي يلاشير وطالعه 154 متر. Bu dağ həc ayinlərinə görə, həc rükunlarına görə Zilhiccə ayının 9-cu günündə, 9-cu gündə müsəlmanlar gün çıxdıqdan sonra bu dağa gəlir və gün batana kimi dualar edirlər. Və biz də Taqva Travel şirkəti olaraq bu günləri müzəvvarlar gətirmişik bu dağa ki, yəni ziyarət etsinlər. Və həc ayinləriyle, böyük həc ayinləriyle tanış olsun. Ümumiyyətlə, bu dağ barədə gəzər davayətlərdən, hədislərdən, yəni belə var idi ki, yəni ilk dəfə bu dağa Adəmlə Həvva yerə indikdən sonra ikisini bu dağda görüşürlər. Və həmçinin Peyğəmbərimiz sallallahu aleyhi ve sellem son vida xütbəsini həmin bu dağın ətrafında yerləşən qarşıda gördüyümüz məsciddə vermişdir. Peygamberimiz sallallahu aleyhi ve sellem 10 binlerle sahabaya burada vida hutbesi vermişti. Peygamberimiz sallallahu aleyhi ve sellem hemen vida hutbelerinde haramları bir zikretmiş, demiş ve demiştir ki ve insanlardan sahabelerine soruşmuş ki ben size Allah'ın böyle emirlerin, qadağalarını çatdırdım mı? Hamısı cəm şəkildə deyiblər ki, bəli çatdırdın ya Resulullah. Peygamber sallallahu aleyhi ve sellem her sefer parmağını kaldırıp deyir ki Allah'ım şahid ol ki mən çatdırdım. Və sonra da ayə inir, Allah subhanahu taala Maidə surəsi 5-ci ayədə Allah subhanahu taala ki: "Əl-yevmə əkməltu ləkum dīnakum, bu gün mən sizin dininizi kamil etdim, və ətməm əleykum bi-ni'məti, və sizə olan nimətimi tamamladım, və sizin üçün bir din olaraq İslam dinini bəyəndim, seçdim." Lakin bu Ərafa dağında başqa günlərdə, yəni o Zilhiccə ayının 9-cu gün, 9-cu gün Ərafa günü xaric başqa bir desək xas olaraq bir zikr, xas olaraq bir ibadət növü varid olmamışdır. Sadəcə olaraq ümrə balaca həc edənlər, yəni ümrə balaca həc sayılır. Balaca ümrə edənlər böyük ümrə ayinləri ilə tanış olmaq üçün travel şirkətlər, həmçinin biz də Taqva Travel olaraq zəvvarları bu yerlə, bu məkanla da tanış edirik. Allah böyük həc nəsib etsin bütün ümmətimizə, bütün Azərbaycan, bütün Azərbaycanlılara Allah subhanahu İslam torpağını ziyarət etməyi nəsib etsin, böyük həc etməyi nəsib etsin. Təşəkkür, şirkətimiz adından da bütün zəvvarlara təşəkkür edirik, Allah razı olsun. Taqva Travel şirkəti olaraq həmişə, yəni zəvvarların qulluğunda durmağa və ziyarətləri təşkil etməyə hazırdır.